Bir-birindən gözəl, yeni gələn dəstlərlə qarşınızdayım xanımlar. Max Live-dan belə bir gözəl dəst gəldi. Osman bəy markası Max Live. Belə bir narıncı turuncu şalvar, çox zövqlü. Al əlvan üzərində də rəngarəng pambıqdan atqısı ilə. İçində də maişli materialdan maykası var. Ölçülər isə xanımlar 44 ölçüdən 54 ölçüyə qədərdir bu gözəl dəstimiz. İsti yay günləri üçün al əlvan gözəl dəstlərlə qarşınızdayıq. Növbəti dəstimiz isə bu gözəllikdir. Bu da üçlü dəsti yeni gəlib, yenilərdən yeni. Belə bir əla dəst. Pambıq, ştapil materialdan. Baxın, belə bir soçnu, yar ki, lime, mint rəng tonlarında üstündə. Belə deyək, fərahlandırıcı bir, tərabətləndirici həqiqətən də rasvet qadı. Belə bir gözəllikdir. 42 ölçüdən 50-52 ölçüyə qədər bu dəstimizi seçim edə bilərsiniz. Növbəti gözəlliyi isə sizə təqdim edəcəm. Bu dəstimiz olacaq. Xaki rəngdə, elə gəldiyi kimi də butikdə xanımlarımız tərəfindən çox sevilən bir gözəl dəst təqdim edirəm sizə. Baxın, bu da keyfiyyətli tikiliş, gözəl bir model və parçalar, təbii parçadır, pambıq. Kətan tərkibli atqısı var üstdən giyiləcək. İçində belə bir gözəl maykası var xaki rəngdə özünə yaraşan və enli bel rezinli şalvarla. Gənc kilolu xanımlarımız üçün bu yay podiumda çox gözəl, belə deyərdim, zəngin seçimlər var. Hər birinizi bizə dəvət edirik.